Azərbaycanın bütün səfirliklərində milli mətbəximizdən ibarət güşə açılacaq. Ölkəmizdə kulinariya sahəsində strategiya sənədi də hazırlanır. Bütün bunlar barədə Milli Kulinariya Konqresində məlumat verilib. Dünyada turistlərin diqqətini cəlb edən sahələrdən biri də kulinariyadır. Bu baxımdan Azərbaycan böyük potensiala malikdir. Bu, eyni zamanda milli mədəniyyəti, tarixi tanıtmaq deməkdir. Milli Kulinariya Konqresinin məqsədi də qastroturizminin inkişafına dəstək olmaq, yerli istehsalçılarla fermerlər arasında əməkdaşlığı genişləndirməkdir. İlk Azərbaycan kulinariya, Milli Kulinariya Konqresidir. Bizim əsas məqsədimiz bütün sənaye iştirakçıları bir yerə toplanmaqdır. Fermerlərdən tutmuş, aşbazlara qədər. Bütün zənciri biz burada yığmışıq. Kongresdə Azərbaycan mətbəxinin dünyada tanıdılması istiqamətində görülən işlər haqqında məlumat verildi. Bildirildi ki, səfirliklərdə milli mətbəximizdən ibarət güşələr açılacaq. Kulinariya sahəsində təhsili inkişaf etdirmək, gənclərin cəlb edilməsinin vacibliyi vurğulandı. Mənim Milli Kulinariya Mərkəzi tamamilə yeni kontekstdə və tamamilə yeni yanaşmada redaktada düşünürəm öz işlərini qurmaq zəminində artıq atdığı addımlar sizə bəllidir. Bugünkü tədbirin önəmi ortaq yol xəritəsinin yaradılması, artıq gəncləri praktik təlimlərə cəlb etmək, onlarla masterclasslar təşkil etmək və ümumiyyətlə bu camiyəni assosiasiyalar şəklində birləşdirib artıq özünü idarə etmək funksiyasına yönəltmək. Tədbir çərçivəsində tanınmış aşbazlar ustad dərsləri keçir.